seçkisinə hələ 7 il, parlament seçkisinə isə 2 il var. Bəs onda hazırda Mərkəzi Seçki Komissiyası nə iş görür? Seçki məcəlləsinə görə MSK seçkiləri hazırlayan və təşkil edən əsas dövlət orqanıdır. Büdcədə maliyyələşən bu orqan prezident, parlament, bələdiyyə seçkilərini və referendumu təşkil edir. Komissiyanın 18 üzvü var və onları Milli Məclis seçir. Bu üzvlərdən 6-sı parlamentdə çoxluq təşkil edən siyasi partiyadan olan deputatları, 6-sı azlıq təşkil edən siyasi partiyadan olan deputatları, digər 6-sı isə müstəqil deputatları təmsil edir. Əgər ölkədə seçki dövrü deyilsə, onda MSK-nın fəaliyyəti nədən ibarət olur? MSK-nın keçmiş üzvü ekspert Akif Qurbanov deyir ki, bu qurum seçkilərarası dövrdə də fəaliyyət göstərməlidir. Fəaliyyətinin əsas istiqamətləri ondan ibarət olmalıdır ki, MSK seçkilərarası dövrdə, seçki dövründə baş vermiş pozuntularla bağlı araşdırmalar aparsın, nöqsanlar aradan qaldırılsın, istər texniki, istər prosedural məsələlərlə bağlı. Eyni zamanda Mərkəzi Seçki Komissiyası aşağı seçki komissiyalarının maarifləndirməsi, peşə fəaliyyətlərinin keyfiyyətinin artırılması istiqamətində tədbirlər görməlidir. Seçki məcəlləsi həm də tələb edir ki, MSK yanvar ayının 1-dən may ayının sonuna qədər seçki siyahlarının hazırlanması və dəqiqləşdirilməsi işinə davam etdirməlidir və bu, regulyar prosesdə vəfat edən ya da ölkəni tərk edən seçkilərin adları siyahıdan çıxarılmalıdır.